Minaya, dersin axırında vaxt qalsa deyərsən suallara baxarıq yaxşı, səndəki suallar. Bəli, müəllim. Oldu. Yadıma salarsın, yani dersin axırında vaxt qalanda yadıma sal. Oldu, müəllim. Gəlin başlayaq y bərabərdir modul x funksiyasından. Bu funksiya, ümumiyyətlə hər hansı bir funksiyanın danışanda uşaqlar, o funksiyanın təyin oblastı olur, o funksiyanın qiymətlər oblastı olur. Sonra, indi siz təkili cütlüyü kəsməmisiniz, təkili cütlüyü kəsəndə vaxt neyən danışarıq. Hələ ki kəsdiyiniz, hələ ki danışacağımız bunlardır. Bir də qrafik olur. Bu funksiyanın əvvəlcə qrafikini çəkim. Qrafik necə olacaqsa. Fikir verirsinizsə, x-in yerinə hansı qiyməti qoyursan qoy, y-in cavabı həmişə müsbətdir. Həmişə müsbətdir. Amma bu mod x-in qabağına mən bir a ata bilərəm də, a vurulsun kimi. Onda o artıq bu y vurulsun, y bərabər də a vurulsun mod x. A-nı oradan siləcəm. Sadəcə olaraq y bərabərdə mod x-in qrafikini izah edəcəm. Baxın. Bunun qrafiki bu formada olur. Belə bir formada. Deyə bilərsən ki, müəllim, qrafik niyə belə olur? Çünki əzizim, x-in yerinə misal üçün mənfi 2 qoysan, cavab yenə 2-dir. Üzr istəyirəm, 2-ni qoysan, cavab yenə 2-dir. Mənfi 2-ni qoysan, cavab yenə 2-dir. Yəni, mənfi 2 qoysan, 2 qoysan, hər ikisində cavab 2 olur. Mənfi 2-ni də qoysan, 2-ni də qoysan. Buradan görsənir ki, bu qrafik ordinat oxuna nəzərən simmetrikdir. Çünki bax, buradakı qiymətin, buradakı məsələn 2 qiymətini, həm bu tərəfdən x-in, həm bu tərəfindəki qiymətini, yəni mənfi 2-sində, həm də bu tərəfindəki 2-sində. Məsələn, 3-ü götürsən, yenə burada mənfi 3, burada müsbət 3. Məsələn, 4-ü götürsən, yenə burada mənfi 4, burada müsbət 4. Qrafikin ordinat oxuna nəzərən simmetrik olduğunu, yəni ordinat oxuna nəzərən qatlasan üst-üstə düşəcək temasını başa düşdünüzmü? Aydın olur. İndi sual versən qrafik niyə belədir? Təbii ki, x-in bu qiymətlərini. Məsələn, mən azı 3 dənə nöqtə qoymuşam. Məsələn, mənim bayaqları misal üçün göstərim burada. Məsələn, bu nöqtəni qoymuşdum. Düzdür, bir də bu nöqtə var da burada. Yəni bu nöqtələrin hamısı bir-birinə sıx şəkildə nöqtələrin hamısını sonsuz sayda versəm, onda artıq belə bir qrafik yaranacaq. Belə bir şəkil görsənəcək. Yəni, qrafik ona görə belə olur. Sonra. Keçək bəs bunun qrafiki necə olacaq? Y bərabərdir mənfi mod x-in qrafiki. Fikir verirsənsə, qrafik yenə eyni qrafikdir. Qabaqda mənfi olanda simmetrik olaraq aşağı düşəcək. Niyə simmetrik olaraq aşağı? Çünki sən bura verəcəyin qiymətlər yenə öz yerində qalır sadəcə. Bu qiymətlərin mənfisi olur. Yəni y-in sadəcə olaraq mənfisi olacaq. Yəni qırmızı olan bu budur. Bu isə mənfi modul x-dir. Sual var bura qədər. Yəni y ancaq mənfi qiymət alacaq. Bəli. Buyur. Mən burada A'sı mənfi olduğuna görə aşağı belə bir şey Bəli, bəli. simmetrik Bəli, bəli. Bəli. Bax burada A'sı elə bir 1-dir. Ümumi yazılış budur. Y bərabərdə A vurulsun modul x. Yəni ümumi yazılış budur. Burada elə bir A'sı 1-dir. Burada A'sı mənfi 1-dir. Aydın olur. Sonra. Gəldik təyin oblastı qiymətlər çoxluğuna. Məsələn, ümumi formadan, siz gəlin birinci bunu deyək, sonra keçib ümumi formanı deyərik. Təyin oblastı nə olacaq? Yəni, x-ə verəcəyin qiymətlər nə olacaq? X-ə nə verə bilərsən? X-ə hər şey verə bilərsən. Hər hansı bir məna pozuntusu yoxdur. Yəni, təyin oblastı nə olacaq? Mənfi sonsuzdan, müsbət sonsuzdan. Qiymətlər çoxluğu isə y-in ala biləcəyi qiymətdir. Y ancaq müsbət qiymət alır ha burada. Yəni sıfırdan müsbət sonsuza. Sıfırı alır mı? Bəli. Şəkil formasına baxaq mı? Baxaq. Məsələn, qrafik bu deyil. Bax, sıfır nöqtəsini alır. Yəni koordinat başlanğıcından keçir. Çünki x-in yerinə sıfır qoyanda y-i də sıfır alır. Yəni sıfır sıfır nöqtəsindən keçir. Aha, indi gəldik deyə bilərsən, təyin oblastı mənim sonsuz müsbət sonsuz nə deməkdir? Yəni bu qrafik sonlu deyil, sonsuzdur. Yəni gedir buradan. Görürsən belə gedir. Yəni x oxumunda istənilən qiymətləri alacaq. Təbii ki, qiymətlər çoxluğu da sıfırdan yuxarı bütün qiymətləri alacaq. Şəkil olaraq da başa düşürsünüz mü? Bu təyin oblastı və qiymətlər çoxluğu haqqında məlumatdır. Yəni sualınız varsa buyurun verin. İndi bu A ilə bağlı istəyirsiniz biraz danışaq.
Y beraber de A vurulsun modlu X. Sağ olsun. Bu diye ki Y beraber de modlu X. Yani içi koyanda, bak içi koyanda cevabı 2 çıxır. İndi buradan bir tanesini seçeceğim başka birini. Sonra birini de seçeceğim. Ya gerçi tema dursuz ben ne iş görmek istiyorum. Bak bunun kıymeti burada olacak görsen. Demeli bu Y beraberdi. A'sın, bunu A'sı 1'di. Y beraberdir. Y beraber yazmışım burada. Mesela 2'de 1 X. Mod X. Bunun A'sı 1'den 2'siydi gördün. Yani 0'dan 1'in arasında. A'sı X'in yerine 2 koyanlar olur. 1 olmuyor. Gördün. İndik yedirem yukarı kırmızıya bak. Elbette bu Y beraber de 2 vurulsun mod X'ti. Yani A'sı 1'den büyüktü. İçinde 2 var 4 olur. Tematik demeli A'sının A'sı 0'dan 1'in arasında onda. Mod X'ten aşağıda olur. Karadan aşağıda olur. A'sı 1'den böyle olanda 1'den böyle olanda. Kırmızı kesirecek karanın üstüne. Yani Y okunu daha yakın olur. Daha da Y okuna karşı sıkılır. Yani bunu kvadratik fonksiyonda bu temaya bakmıştık. Tekrar bir de gösterdim. Aydınlı. Yani bunun karşısındaki A. Ya bu A'nın burada ne iş görür? A'nın buradaki fonksiyası, A'nın buradaki işi nedir? Onu izah edelim ki A'nın gördüğü iş budur. Necə ki, hatta fonksiyada K ne iş görürdü? Burada da A böyle bir iş görür. Her şeyin bir algoritması vardı. Her şey bir iş görür. Yani A orada boş boşuna dayanmıyor. Yani sana burada yazılan sade bir fonksiyadı. Yani Y beraber mod X hususidir. A'sı 1 olan da olandı. Yani A'sı 2 olan da ne olacak? A'sı 2'de 1 olan ne olacak? Yani ki bu temalarda tuttuz. Neyi başa düşmüyorsunuz? Derhal soruşun. Sonra. Şu olur bu. Demeli siz A mod X'i bildiniz. Düzdür. Bunu yani senin bu gördüğün A vurulsun mod X sadece koordinat başlangıcından kesende bilirsen de bunu. Düzdür. A'sı müsbetse yukarı, A'sı menfitse bu formada aşağı olur. Çattı bunu. Demirsen mi ki ay müəllim bəs bu yani bu koordinat başlangıcından kesmeyen başa düştüm. Bəs bu apsis ve ordinat oxları üzerinde hareket etsen necə olacak? Yani koordinat başlanıca yerleşmesinde bunu tepe noktası koordinat başlanıcıdır. Fikir verirseniz. Ya bu belə olsa necə olacak biz? Veya da belə olsa. Veya da belə olsa. Yani hareket edilsin. Paralel götürürsün. Gel ona bakalım. Evvelce onun istirsiz şekilini seçek. Ya düsturu birbaşa göstereyim. Sonra keseyim onun hareketini. Bu olacak. Bak A vurulsun. X çıxılsın. M. Üstüne gelsin. N. Neye oxşuyor görürsünüz değil mi genç artık? Kvadratik fonksiyonun hatırı bizdedir. Demeli. Burada m ve n bu fonksiyonun tepe noktaları olacak. İndi göstereceğim size. Diğer kimi sağ olsun. X oxudu. Mn. Elə x, y demeydi. Sadece bu mn xüsusi x, y demeydi. Mesela diye ki a'sı da müsbətdir de diye ki. Burada da demeli bir dakika. Burada da bu nokta ama bu nokta var ya mavi nokta. Yani MN noktası. Bu MN noktasıdır. Bu nokta nedir? Değişim noktasıdır. Fikir verirsen sana grafik yukarıdan azala azala gelir. Geldi. Sonra buradan başta neye neye artmağa. Yani azalmadan artmağa kestiği yer değişim noktasıdır. Veya başı artmadan azalmaya kestiği de olası değişim noktası. Aydın olur. Bu değişim noktasına biz ne demişik? Tepe noktası. Tepe noktası. Form olarak böyle yazılır. Aydındır. Diyek ki misal için bunu tak M2'dir. N'i de 3'tür. Nece yazılacak onda bunun düsturu? Y beraberdir. A, diyek ki mesela bu noktada diyek ki mesela 7'dir. Yani biz bunu düsturu. Bak grafik verilir. Tepe noktası verilir. Y boğunu kesen nokta da verilir. Bu arada bir şey soracağım. Y okunu kesen nokta bize neye kömür eləyir? Şey, A'nı A'nı tapmağa. tapmada.
Əla, anı tapmağa. Y oxunu kəsən nöqtə bizə elə həmişə, bax, bütün funksiyalar hamısında belə, da istəyir kvadratik funksiya, istəyir məsələn bu modul funksiyası, yəni Y oxunu kəsən nöqtə bizə anı tapmaq üçün lazımdır. Yəni anı tapmaq üçün istifadə edəcəyik. Deməli, təpə nöqtəsi Y bərabər A vurulsun, modulda X çıxılsın 2. M-i yenə 2 yazıram. Üstə gəl 3. A'nı bilmirəm. Bəs A'nı tapmaq üçün nə edəcəm? A'nı tapmaq üçün nə edəcəm? Y oxunu kəsən nöqtənin koordinatını yazacağım. Nədir? 0, 7. 0, 7. Gətirib X-in yerinə 0, Y-in yerinə 7 qoyacağım. 7 bərabərdir A vurulsun. A vurulsun. 2. Üstə gəlsin 3. A nəyə bərabərdir? 2-yə. A tapdım ki, 2-dir. Gətirib A'nın yerinə 2 yazıram. Düsturu yazıram tam şəkildə. Aydın oldu. Başa düşsün, mən başqa bir dənəsini sizə verib sizdən soruşuram. Yaxşı. Verək sizə bir dənə sual. Deməli, bir saniyə. Bu grafikin düsturunu yazın. Bu grafikin düsturunu yazın. Mən yazıram yoxum. Y bərabərdir. A vurulsun. Modulda x sıx m. Üstə gəlsin. Y bərabərdir. A vurulsun. X üstə gəl 3. Çünki m-i mənfi 3-dür. Ona görə o mənfi üstə gəlmə olacaqdır. Üstə gəl 4. Qaldı A-nı tapmaq. A tapmaq üçün deməli nə edəcəm? Y oxunu kəsən nöqtə, yəni 0, 2 nöqtəsindən istifadə edəcəm. 0, 2. Onda Y bərabərdir. 0 onda olur. 2 bərabərdir. A vurulsun. 3 üstə gəl 4. 4-dən 2 çıxıram qalır 2. 2 bölü 3 olacaqdır. 2 bölünsün. 3. Yox, bir dəqiqə. 4 onda mənfi 2 bərabər olur. A vurulsun 3-ə. Mənfi 2 bölü 3. Mənfi 2. Aha. X üstə gəl 3 üstə gəl 4. Belə bir cavab. Belə yazmışsınız. Mende düzdür. Bəli, mənim. Yaxşı. Bəli. Okey. Modul x-lə bağlı. İndi mən baxım görüm modul x-lə bağlısa başqa nə demək lazım? Demək olar ki, temasını qurtardıq. Böyle nə suallar var. Ama ən kiçik, ən böyük qiymətin tapılmağında isə izah edeyim. Misal üçün şeyler, mod x'in kıymetler çokluğundan danışanda biri var bu sade formada olsun. Biri de var ki, misal üçün bunu A'sı müsbət olanda, deyək ki, məsələn, bu kıymetler çokluğunu yazmak istəyir, düzdür. Kıymetler çokluğu. Deyəcəm ki, A'sı müsbətdirsə, onda kıymetler çokluğu nə olacaq? Sıfır müsbət sonsuz. Eğer A'sı mənfidirsə, onda kıymetler çokluğu nə olacaq? Mənfi sonsuz sıfır. Başa düşürsünüz, nə demək istəyirəm? Aydın olur bu izahat için çünkü. Nəyi başa düşmürsün, soruşun. Yəni sən eğer başa düşmürsənsə bu yazılışı, denən ki, mənim bu yazılışı mən başa düşmədim. Bunu şəkillə mənə göstər. Başa düşmək o deməkdir ki, sən vizual olaraq onu dərk edirsən. Yəni anlayırsan, görürsən. Həm eşidirsən, həm gözündən görürsən. Yəni anlayırsan tam şəkildə. Eğer onun hansısa bir baş vermirsə, denən ki, bir də izah edin. Çatdı bura qədər. Bu sadə formada olandı. Bir de var ki, belə bir formada olsun. A vurulsun, x çıxılsın, m üstə gəl n. Bir de var, səndən bunun soruşsun A, n qiymətlər çoxluğunu yəni. Baxın, ən böyük, ən kiçiyi soruşursa uşaqlar, ən böyük qiymət. Ən kiçik qiymət soruşursa, bunlar qiymətlər çoxluğuna daxil olan bir şeylərdir. Çünki nəyinsə qiymətlər çoxluğunu yazırsansa, məsələn, yazsana qiymətlər çoxluğu bu formada. Burada nə yazılır? Burada ən kiçik yazılır, burada ən böyük yazılır da. Yəni ən böyük, ən kiçik qiymətlər çoxluğuna daxil olan bir şeydir. Sən qiymətlər çoxluğunu bilsən, ən kiçik, ən böyük də biləcəksən.
Keçən indi bunun üstünü izah edəcəm. Sən diqqətlə qulaq asın. Məsələn, deyək ki, bunun üstünü izah edirəm. Deyək, özü burada iki dənə şərt var da, A'sı müsbət ola bilər, A'sı mənfi ola bilər. Gəl birinci A'sı müsbət olana baxaq. Gəl birinci A'sı müsbət Orada olana. n-dən müsbət sonsuzluq olmurdu. Bəli. YF. Tamam. İndi gör onu tam şəkildə anlayırsan bu fikir ver. A'sı müsbətə baxıram hələ ki. Qiymətlər çoxluğu nə deməkdir? Yəni Y-in ala biləcəyi qiymətdən. Qiymətlər çoxluğu Y-in ala biləcəyi qiymətdən gedir. Mən baxım görüm bu qrafikin Y-in alacağı qiymətlər hardan başlayır? Buradan başlayır. N-dən başlayır. Üzü yuxarı gedir də, elə deyil. Üzü yuxarıdan müsbət sonsuzluğu. Deməli N-dən müsbət sonsuzluğa. Yəni buradakı qiymətdən. Başa düşdünüz? Bəs A-sı mənfi olsa nə olacaq? Ona baxın. Baxaq da. Belə bir qraf çəkirəm. Bunun A-sı mənfidir. Deməli bu M-dir. Bu N-dir. A-sı mənfidir. Bunun qiymətlər çoxluğunu fikir versən mi? Y-in ən yuxarıdakı nöqtəsi budur. Yəni buradan aşağı gələcək sənə. Yuxarısı yoxdur. Yəni mənfi sonsuzluqdan N-ə qədər. Mənfi sonsuzluqdan N-ə qədər. Aydın olur. Başa düşürsünüz. Mənim burada eni ne için götürür ki? Çünki Y-in aldığı qiymət N-dir, değil mi burada? Bu N Y-in qiymətidir de. Yani burada Y bərabərdir N-dir de bu nöqtədə. Bu nöqtədə. Bu mavi nöqtədə Y N-ə bərabərdir. Zaten bu N Y demək. Sadece xüsusi nöqtədir. O təpə nöqtəsidir, dəyişim nöqtəsidir. Aydındır. Bəli. Varsa sualınız buyurun. Bunlar əzbərsinə olunacaq bir şeyler deyil. Bunlar əzbər öyrəniləcək bir şey de deyil. Bunlar tam şəkildə mənimsəməlisən, tam şəkildə dərk eləməlisən ki, bu bir dəfəlik de sənin canın qurtarsın. 3 tane rübü keçirdi, onu kəsirdi, onu da bu mənim Aha, görüm. birinci rübdə var. İkinci rübdə var. Bir, iki. Üçüncü rübdə var. Dördüncü rübdə var. Yani bütün rüblərin hamısında var. Bütün Ha, dört rüblərdə güləşir. tane. Yaxşı. Sonra devam edirik. Devam edirik. İndi bir dəqiqə mən indi bir şey demək istəyirəm sizə. Məqsəd test yazmaq deyil əzizim. Test yazmaq deyil. Sən bu izahatı tam başa düşsən, yəni tam şəkildə mənimsəsən, tam başa düşsən, inandırım ki, testlərin hamısını özün yazacaqsan. Yəni hansısa izah eləməksə, deyirsən ki, izahat eləmə. Çünki mən bilirəm ki, mən izah eləyəndə burada bəzi uşaqlar başa olan xoşuna gəlmir. Deyilmədim, sən izah eləmə, qoy özümüz tapaq. Hamı elə olmalıdır. Bu qrupun yəni 4-5 nəfəri yox. Hamısı elə olmalıdır. Onda öncə nəticə partlayacaq cənəm. İndi sizə nəyi izah elə? Əslində izah eləməyəcəm, sual verəcəm. Çünki artıq siz onu bilirsiniz. Mən sualı verəcəm Nərgiz. Nərgiz səs aç. Nərgiz. Ben Nərgiz. Ay Nərgiz, çekeceğim. səs atsan denem bəli. Nədir? Hərdən bir söz denem. Görüm ki, sən məni eşidirsən orada. Yaxşı. İndi qulaq asın. Nərgiz, mən funksiyanın, bak qulaq as mənə, bu funksiyanın qrafik düsturu yazılıb. A bərabər A vurulsun, modulda X çıxılsın, M üstə gəlsin, N düzdür. Mən burada sən nəyi bilmək istəyirəm? Mən bilmək istəyirəm ki, bu Y oxunu kəsdiyi nöqtələr X1, X2 deyil. Yəni burada iki dənə X var da. Bu X1, X2-ni necə tapacağım mən? Yəni apsis oxunu kəsdiyi nöqtəni necə biləcəm? Bunu necə bilə bilərəm səncə? Apsis oxunu kəsdiyi nöqtəni necə bilərəm? Nərgiz. Bilirsən Nərgiz. Kim bilir bunu? Bu noktada bir qayda keçmiş şey. Bəli. Keçmiş yox. Sən buna bu dəqiqə cavab verməliydin. Keçmiş ilə. Özü bu qayda deyil ki, mən sizə qayda öyrətmirəm ki, mən sizə funksiyanın özünü anlatıram.
Bir fonksiyonel kitabın yazdırım burada. Kim bilir, kim diyebilir? Melim burada emi bir de anı bildikten sonra yerine koyup açıp oradan tapmak lazım da yoksa. Ben de düsturmuş Ya şu Emil düzelirsen. Demeli Guavaz. Ay vatandaş. Burada çetin bir sual verilmişim. Ben size. Burada çetin bir sual. Verdiğim sual desk sualdı. Özel bunu da size demişim. Hansı fonksiyon olur olsun. Hansı grafik olur olsun. X okunu kestiği noktanı bilmek için Y'ini sıfırlamalısın. Kvadratı götürdü. Bunu her yerde belirlemişti. Bu fərqler için ne fonksiyon olur olsun. Çünkü bu noktanın koordinatı nedir sual veririm. Değilsen ki mənim X1'den 0. Demeli fonksiyada Y'in yerine 0 koysan bu X1'i tapacaksın. Bu noktanın koordinatı nedir? X2 0. Demeli fonksiyada Y'in yerine 0 koysan tapacaksın X2'ni. Gördük. Başa düştünüz. Sonra keçen növbəti izahata. On dokuz nömrəli suala bak. Bunun grafikini seçeceğim. Gel bunun grafikini seçeyim. Bunun gəlin birinci qulağı as mənə. Bu belədir de elə bir ki. A vurulsun, modulu X sıxılsın, M üstüne gəl N deyil. Bunun A'sı 1'dir. Bu sıfıra N'i de ki beraber 0'dır. ilgilenelim. Bak A'sı 1'dir. N'i de ki 0'dır. A'sı 1'dir. N'i de ki 0'dır. Sen dediğimi niye 0? Niye 0'a beraber edeceksin de görüm. Ekstremum noktası yani fonksiyon sıfıra beraber olduğu nokta değil. Niye? X'i tapma. Yaş niye? Yani niyesini bilmem. Ha bacarsın. Ama mesela sen dediğimi ben deseydim. Sen bana sual vermeliydin ki niye? Sen de kimse onu deyip sen de onu bilirsen öyle ama niyesini de bilmiyorsun. Çünkü sen o sen kimse diyene demem sanki bu niye böyle olur. Anca ezbersin. Evet. Ve Geçince sonunda cevap da. bedbahtsın. Ve buyur. Yani apsis okundan geçtiğine göre olabilir. Y sıfır. İndi izahat edeceğiz bakacağız şu olur. Narahat olun. Mesela ben bunu kayda kim diyebilirim? Ben aslında ben size yani sizin o dediğimi sormalı izah edersem fonksiyonel tez doktoraram. Hiç özüm de yorulmaram. Sen fikir versen ben de 45 yani 1 saat yarım ancak ders tanışıram ki o izahatı size çattırabilirim. Ya sualların izahına kalsın ya bir tane diyelim ki bunu sıfırla kurar git. Ya durup bunu 10 dakika burada yazıp izah edemem yani. Ne özümü yormaram ne de sizi. Ama ki onun sonu bədbəxtçiliydi. Ya şu görev bu ekstrem nokta ne olan şeydir ümumiyyətcə. Onun ne olduğunu hele ekstrem başını bırak ha. Gide bir bunun şəklini çekecek görür şəkildə ne görsən hayır. Şəklini çekecek demeli bunun şəkli ne olacak şu olur. Biz bunun bilirik ki A'sı müsbətdir. A'sı müsbətdir. Yuxarı baxır. Yuxarı baxır. M'ini bilmirik. M'ini bilmirik. Ama N'ini bilirik ki sıfırdır. N'ini bilirik ki sıfırdır. Demeli funksiyanın tepe noktası. Yani bunun değişim noktası emin değil. Bunun tepe noktası sıfır, eni sıfırdı. Demeli fonksiyonun tepe noktası apsis oku üzerinde yerleşir. Apsis oku üzerinde yerleşir. Apsis oku üzerinde yerleşirse bunu iki cür diyebilirim size. Mesela emi tapmak için, emi tapmak için ne diyeceksen? Burada elbette ki bunu belediyeyi burada böyle bir forma yaratıp tapabilirsen ama o formanın neyini sence? Ben sana belə deyim değil mi? Ben misal sen deyirsən ki grafik belə olmalı. Düzdür. Veya da ki mesela buradan olabilir. Veya da buradan olabilir. Şimdi bilmirsən de M'i hansıdır konkret. M'i bilmirsən. M'i tapmağı için M nedir? X deyil. MX'dir. X'dir. Yani M'dir veya da. M denen X'dir. Eyni şey. Onsa M de X'dir. Sadece M xüsusi nöqtədir. Deyək ki misal olsun belədir. Deyək ki belədir. N'i de sıfırdı. Burada da N de sıfırdı. Burada. Yani bu N'di. Biz dedik ki apsis oxuna toxunub da düzdür. Onda bu nöqtədə, bak buradakı nöqtədə Y'i sıfır olur. Öyle değil. X'i de ki bilmirsən nədir. Yani M.
Deməli Y'in yerine 0 koysan orada M'i tapabilirsin. Yani bunu sıfıra beraberlersen X tapacaksın. O X deki ile M'dir de onsuz. Bilinize de mestrem. Yani bu X yazıq buraya. Yani Y'in 0 eləyəndə bu apsi oxunu toxunduğu nöqtəni biləcəm. Kəsmir diye kəsdi demirəm. Toxunduğu deyirəm. Onda 0 beraberdir modulda 2x plus 10. Eğer modul 0'a beraberse de birbaşa modulun içini 0'a beraber ile. X'e beraber de mənfi 5'e. Deməli aslında grafik burada da mənfi 5'tir. Başa düşürüz. Tam şekilde aydın her şey. İndi sen diye indi mesela sual veririm. Yaxşı bəs Y oxunu kəsdiyi nöqtəni necə bilək? Y oxunu kəsdiyi nöqtəni. X Bəli, öyle x-a değil. 0 verir. Çünkü mesela bura bir X tamam, bura bir tane z nöqtəsi yazırım. Ya bu nöqtənin koordinatları 0'dan z'dir. X'in yerine 0 koysam biləcəm ki Y'in z'dir. 0 koyanda ne olur? 10. Deməli bu da nöqtənin adı 10 nöqtəsidir. İşte bu kadar. Bunu da bildik. Bunu da bildik. Buyur. Ben burada A'sı 2 olmalı değil. A'sı. Hemen buradaki 2'yi kabağa Ha, içini çıkartan kabağa çıkartsak ha, 2 de A'sı. A'sı 2'dir burada. Ha, da. onu düz dersin. Burada ben yazdım onu. 2'ni buradan kabağa çıkartsak. Mesela bu böyle yazabilirim. 2 vurulsun. X plus 5. X plus 5. Modulda yazar. İlk de yazar. Tamam o 2 müsbətdir deyelim. Birbaşa kabağa atak onu. Deməli Y bərabərdir. 2 vurulsun. Modulda X plus 5. Elə belə daha aydın. Belə rahat görəcəydin artıq. Üstə gəl 0. Demek ki bunu tam düzeldi elə burada. Mən önce belə bir yerde Emil dedi onu. Emil'i alqışlamaq istəyirəm. Dəqiqə. Deməli indi onu tam yazıram. Y bərabərdir. 2 vurulsun. X üstə gəlsin 5. Üstə gəlsin. Artıq eyni yoxdur. Eyni yerine 0 qoyuram. Artıq emi nədir? Elə burada görsən artıq onsuz. Mənfi 5. Eyni nədir? Bəs 0. Mənfi 5 0. Bir nokta burada. Bizden neye soruşur? Ekstremum noktası. Şu an ekstremum nokta ne demeydi? Ekstremum nokta ya yani fonksiyonun ekstremumları başka şeydi. İndi biz bunu kesinlikle bileceğiz. Törem edersin artık. Biri var fonksiyonun ekstremumları. Fonksiyonun ekstremumu diyende, burada yazılan fonksiyonun ekstremumu diyende. Söhbet Y'den gelir. Söhbet N'den, yani bu Y'den gelir. Y'den gelir. Yani fonksiyon aldığı cevaptan gelir. Bir de var. Ekstremum nokta. Nokta. Nokta diyen neyse söhbet x'ten gelir. Fonksiyon ekstremum ne demeydi? Yani fonksiyon maksimum ve minimum noktalarından söhbet gelir. Maksimum ve minimum noktalar. Maksimum ve minimum nokta. Maksimum minimum bisi ne demeydi? Yani azalmadan artmağa keçən nokta. Yani tepe noktası. Aydındır. Ya tepe noktası ne demek? Değişim noktası da yani. Azalmadan artmağa keçən yer nokta. Yani biz bunun ekstremini soruşsa ekstrem ne demekti? Yani maksimum minimum. Buradaki nokta minimum noktadır. Çünkü bak funksiyon azalmadan dakika. Bak funksiyon eğer azalmadan artmağa keçirsə bu olur minimum nokta. Niye mi? Yani buradan bak ben diyeceğim daha etraflı izah edeceğim sana. Biri var minimum nokta. Biri var minimum kıymet. Minimum nokta ikisi ayrı olan bir şeydi. Minimum kıymet ise Y'den söhbət gedir. Minimum nokta şu var. Yani hansı noktada o? Mənfi 5 noktası. Şey verirsiniz. Yani fonksiyon ekstrem noktasını deyir. Mənfi 5 noktasında artık yani x'in belə deyək de bu noktada artık x'in minimumudur. Çünkü mənfi 5 noktasında x'in mənfi 5 qiymətində y bir fonksiyon grafiği azalıb həmin nöqtə artık başlayıb artmağa. Yani artık o minimumu o nokta en minimumu orada olub yani. Başa düşün ne demek istedim. Minimum kıymet ne demeydi? Minimum kıymet ise sıfırdı. Ya yani fonksiyon minimum kıymeti sıfır. Yani eni. Başa düştüm. Yani bu endi. Yani en azı mənfi 5 olabilir fonksiyon cevabı.
Sıfır, özür dilerim. Funksiyon en az cevabı sıfır olabilir. Bildiniz mi istiyorum? Yani minimum nokta azalmadan artmağa keçendir. Eğer belə olsaydı, bak bu şekilde. Belə bir graf seçerim. Mesela bu nokta az nokta olasıydı. Bu nokta. Maksimum nokta. Niye? Çünkü biz bu dersi törmədə keçeceğiz. Niye prosedürü az da olsa məlumat verir. Bak artmadan azalmağa keçir. Niye maksimum deyirəm? Çünkü sen ondan yukarı kalkabilmirsən. Artık Y'in bundan yukarı kıymeti yoktu. Ancak bura kadardı. Ona göre maksimum gelir. Buna niye minimum nokta deyirik? Minimum deyirik. Çünkü buradan aşağı düşebilmezsen Y'i. Ya Y sıfıra kadardı. Ancak sıfırdan yukarıdan danışabilirsin. Başa düşürsün demek istiyorum. Yani ekstrem nokta ne oldu? Maksimum minimum noktalardır. Ekstrem noktanın tapanı niye sıfıra beraber elediğimizi anladın mı? Çünkü x oxunu kestiği noktanı tapıram ona göre. Üzülürsem x oxuya tokunduğunu tapıram. Çünkü bu tokunup kesmeyeyim. Böyle. Bu sualın izahı da böyle. Varsa sualı soruşun. Benim Yani orada benim niye benim sıfır olur ki benim ekstremim bu? fonksiyon ekstrem mu? Çünkü fonksiyon ekstrem ya fonksiyonun kıymetinden söhbət gedir. Biri var fonksiyon. Bir dakika ben buranı sileceğim bunu. Bunun cevabı sıfır değil ha. Bunun cevabı mənfi 5'ti. Ekstrem nöqtəni soruşur. Yani nokta. Bu nokta. Mənfi 5 noktası. X oxu. Biri de var. Desin fonksiyon ekstrem mu tap. Fonksiyon ekstrem mu sıfırdı. Yani fonksiyon en küçük kıymeti sıfırdı. Ekstrem yani ekstrem nokta minimum ve maksimum nokta demeydi. Kıymet demeydi daha doğrusu. Bunlar töreme dersin ait. Bu kesin daha geniş kesildi. Maksimum olacak. D1'deki maksimum. Bir de sual verir. Ses 40 geldi şimdi. D1'deki maksimum kıymeti yani 10'du da burada. Hayır. Y'in maksimum kıymeti yoktu. Y gelir ama. Gelir Y. Y'in kıymeti. Y kestiği yerde değil mi? Bu Y gelir. Bak Y okuna bak. Y'in en küçük bu fonksiyonun en küçük kıymeti var sıfırdı. En büyük kıymeti yoktu müsbet sonsu. Ha Fonksiyonun bildim kıymeti ben. bu. Bildiniz mi? Sonra. O maksimum nokta söhbətinə çok da toxunmağa ihtiyacı yok. Yani siz de çok da sadece ekstrem hakkında biraz anlayış aldı kifayet. O töreme dersin aydın. Orada keçende daha geniş anlaşılacak. Sadece yazdığın şeyi anla kifayet edir. Çünkü neden anlaşılsın? Neden yazdın? Erem sesini atıksın. Mesela 30, 28 nömrəli sual. Neyi soruşur? Bakın uşaqlar, kəsrin, bu kəsrdir görsən. Yani A bölünsün mü? Kəsrin en büyük kıymetini tapmaq için. En büyük kıymet tapmaq için. Kəsrin sureti en büyük kıymet olmalıdır. Kəsrin məxrəci isə en küçük kıymet olmalıdır ki, kəsrin cavabı en büyük çıxsın. Bir de kəsrin en küçük olması için. Kəsrin sureti en küçük olmalıdır. Məxrəci en büyük olmalıdır. Başa düşürsün ne yazmak istiyorum? Yani kəsrin en büyük cevabının çıxması için. Yani sureti en büyük olan, məxrəci en küçük olan. En küçük çıxması için. Sureti en küçük olan, məxrəci en büyük olan. Ne olsun en büyük? Cevabın en büyük olması için. Cevabın en büyük olması için. Suret zaten sabitti 20'dir. Ona ben məxrəcə en küçük kıymet vermeliyim ki, cevab en büyük çıxsın. Məxrəcin en küçüğü ne olabilir? Bu 0 olabilir. 0'un sonra 4 gelende 4 edilir. Cevab oldu 5. Demek en büyük 5'tir. Yani modulun en küçüğü 0'dır. 0'un sonra 4 gelirim cevab olur. Aydın olursa o. Cevap 5 olmayacak. 4 olacak. En büyük 5'ti. Y'in en büyük 5'ti. Modulu demirəm. Məxrəci demirəm. Y'den söhbət gedir. Ama məxrəcin en küçük kıymeti 4'tü. Zaten görürsün 10 niyəsini de bilirsiniz. Artık şəkildən nə genç başa düşmək olur ki. Bunun grafiki necə olacak? Deməli. Benim x'in yerine 0 koyanda 5 olur zaten. Hayır, x'in yerine sıfır koymursunuz. Azizim, biz moduldan danışırız. Bir dakika, bir isimler.
Yani en küçük olması için x'i 0 olmamalı. Hayır. Sen sual veren bu funksiyonun en küçük kıymetin adı. Oran bakma bura bak. Bunun en küçüğün adı. Funksiyonun en küçüğün adı. B. Ne çadı? 5. Bunun grafiğini kur. Bunun grafiğini kuranda M'in adı. Menfi 1. N'in adı. 4. Menfi 1. 4. Fonksiyon grafiği buradan başlıyor. Böylecedir. Bunu en kişiyi fikir verirseniz 4'tü. Fonksiyon Y2 4'ten aşağı düşmür. En Çünkü kişiyi 4'tü. en demeliyiz ki en küçük kıymeti endi. Bəli. Bəli. Yani bunun en kişiyi kıymeti endi. O da ki 4. 4'tü. Ha bildim ama öyle bildim ki bayağı x'e 0 vereyim de sonra x de Hayır. gel 1 x de gel 4 5 ona göre yerim. Biz kıymetler çokluğu tapanda heç vakit x'e kıymetleri yazan varsa. Heç vakit. Öyle bir şey heç vakit yoktu. Heç bir fonksiyonu da yoktu. Ben sıfır bir tane neye veririm? Modulo option sıfır veririm. Bu option en kişinin olabilir. Sıfır. Yani modulun en kişi cevabı sıfır. Sıfırın da üstüne 4 gelirim olur 4. Yani option modula sıfır veririm. Option. X plus 1'e. Aydın oldu. Sonra. Bir de 38. Bir de 38'e bakalım. Diğerlerini bileceği sözü. Biz onları demedim. Buna dikkatle bakalım. 36 daha doğrusu. Burada iki tane fonksiyon var. Kvadratik fonksiyon var. Bir de mol x fonksiyonu var. Kvadratik fonksiyonu kesmişsiniz. Daha da mol x de kesmişsiniz. Her ikisi hakkında bir yakıncı fikire sahipsiz. Kvadratik fonksiyon 2 tane x olur. X1, x2. Modul fonksiyonu da 2 tane x olur. X1, x2. O demek değil. Hemşe 2 tane var. Bu tokuna da bilir. Tokunan da bir tane olur. Aydın olur. Olabilir hiç tokunmasın. Hiç x olmasın. Başka şunu demeyeyim. Ama burada farklı x'ler var da. Çünkü yazı fonksiyon sıfırları verilmişti. Fonksiyon sıfırları x1, x2'den söhbəkidir. Başa düşürsünüz bunları. Yani fonksiyonun sıfırlarının ne olduğunu anlayırsınız. Fonksiyonun sıfırı bir şey demektir. Fonksiyonu sıfıra çeviren kıymet. Hansı kıymet? X1. Fonksiyonu sıfıra çeviren kıymet. Hansı kıymet? X2. Yani fonksiyon sıfırlar diyen de söhbət x1 x2'den gelir. Yani y'i sıfıra çeviren kıymetlerden. Y'i sıfıra çeviren kıymetlerden. Yani fonksiyon sıfıra çeviren. Aydın. Aha, indi bakın bura. Demeli bu kvadratik tənliyin iki tane çocuğu var. İkisi de burada verilib. Biri 4'lü, biri 2'di. Şartta değil. Yazı fonksiyon sıfırları verilib. Yani 4'ten 2. Tabii ki bu da var da. Bunun biri 2'di, bir de mənfi 5'di. İki her ikisi için ortak çözüm. Bura kadar kimin sualı var? Kimin sualı var desin? Yani birincisinde benim niye x 2 2 oldu? O birisinde x 1 Bunun x1 x2'nin hiçbir farkı yok diye. Burada x1 buna dedim, x2 buna. Bunun hiçbir önemi yoktu. Bunu özüm yazdım. Yani x1 x2 için. Bunun hiçbir önemi yoktu. Sadece olabilir yerini değiş yazmış. Hemen buraya yazalım. 2 buraya yazalım. 4. Bunun hiçbir farkı yok. Aydındı. Bunu soruşmasıdır değil mi? Benim. Onun hiçbir farkı yok. Tamam, devam edelim. Yani birinci x1 gelsin, ikinci x2 gelsin diye bir şey yoktu ki. O çocuk da iki tane çocuğu var. Kutlar gitti. Onun ardıcıllığının hiçbir önemi yok. İndi geldik buraya. Bizden neye soruşur? Sen bilirsen ki Viet teoremine göre P neye beraberdi? P. Daha doğrusu P yok. Menfi P. X. X'in kabağından X neye beraberdi? X bir üstü gel X2. Ondan menfi P beraberdi. 2 üstü gel 4'e. P'ni taktın. Burada hiç P'ni soruşmur ha.
Tutar ki P'ni soruşsaydı belə tapacaqdım. P'ni acaba soruşum. Sadece taktım gösterdim. Q'nu ne yapacaksan mesela? Q neye beraberdir? Viet teoremine göre. Hansın? Demek ki Q beraber 2 vur 4, 8. Bize Q lazımdı. Q'nu tapdıq ki 8'lik. Dergi. Bize Q lazım tapmışıq 8. Bitti. Bu aydın da burada kadar. Göz bu getdi. İndi keçirəm burada bizden emi soruşur. Bizden emi soruşur. Bizden emi soruşur. Gide emi tapaq. İndi bunu demək üçün size bir şey diyeceğim. Aslında bunu siz bilmelisiniz. Ama bilmelisiniz buraya yaxşı çıxmır. Çünkü diyeceğiz ki mənim bizim öyle bir öhdəliyimiz yok. Bir dakika. İndi ma ile gelişim onun temasını tutacaksınız. Uşaklar buradan mən bu M nöqtəsi deyil bura. Yadınıza kvadratik funksiyada size bir şey demiştim. X beraber de M düz xətti nədir? X1 ve X2'nin Simmetrik ortasında yerleşir. ortasında olacak. Niye ortasında? Çünkü Y oxuna göre simmetrikdir. Onda X beraber de M düz xətti. Yine bu modul funksiyasında da simmetri oxudur. Simmetriye oxu. Simmetri oxu demek ki, yani iki yeri ayırır da beraber. Onda M orta nöqtədir. Orta nöqtə olduğuna göre M neye beraberdir? X1 üstüne gel, X2 bölünsün 2. Demek ki M neye beraber olacak buradan? 2 üstüne gel, mənfi 5 bölünsün 2. Onda M beraberdir. Mənfi 1 tam onda 5. Aydındır. Bu kadar. Eğer bu kaydanı bilmezsen yine tapabilirdin ha Emir. Yani hiçbir farkı yok diye tapabilirdin. Sadece biraz uzun gelecekti. Yani bu daha güzeldi de, daha tez yazmak için. Mesela eğer onu bilmeseydin, onda sen bileceğin x1 x2 bilirdin düzdü. Yani sen x1 x2 bilmek, x1'i bilmek ne demeydi? O demek ki 2 0 noktasından geçir. X2'nin bilmek ne demeydi? O demek ki bu noktasından geçir. Bu noktaları yerine koyacaktın ikisini de ayrı ayrı. Yerine koyup tənlikler sistemi kimi yazacaktınız artık. Elə de yazabilirdin ama biraz uzun yoldu. Daha en güzelini ben dedim size. Yani o kısa yolu ben başa düşmedim diğer demem. Bir dakika. Sen de gözlürsen izaha kurtar şu an. Başka şey diyor izahını eləmişim onu da deyirsen. Bu biraz tezdir hani azizim. Başa düşmeyen kim tez derhal kim neye başa düşmüşse. Ben niye başa düşmedim demirəm. Ya 10 defa soruşma yeni izah edeceğim. Sadece tez deyin. Yani ben bunu artık izaha kurtarmam. Yani bunu izahı kurtarmışam. Çünkü başka şey izah eləyəndə deyirsiniz ki falan şey qaldı. Bunu həmin anda denen ki ben bir de yazıp de, o kadar şeye silip geri qayıtmayayım da. Ve həmin anda dərhal müdaxil edeyim. Bunu başa düşmüşsən bu şekilde. Bəli. Dedi ki M nöqtəsi funksiyanın yani simmetri oxudu. X bərabər M düz xətti. M bu x1 ile x2'nin yarısına beraber. Burada yazmışım. Bu başa düşmüşsün. Bəli. Buradaki M neye beraberdi? Bu x1 ile x2'nin cəminin yarısı değil. Müəllim, ben bu 2 ilə 4'ü de baktım, ona göre karıştırdım. Evet. Tamam, yine anladın mı indi? Bəli. Anlamamışsın, dayan. 2 ile 4 kvadratik funksiyaya ait. O başka şeydi. Biz modul x'ten danışırız. Aydın mı? Bəli. Tamam. Yaxşı. Artık bunu danışdıq. Modul x'i danışdıq, kurtardıq. Testlerini de biləcəyiz. Evde rahatdır. Zaten çətin suallarına baxdıq. Getirik kök 6 x'e. Kesir kök altında x'in. Y beraber de kökte x. Y beraber de kökte x diyen de kökte x diyen de. Bakın bu xüsusi bir haldır. Yani a'sı 1 olsun. Başa düşsene demek istiyorum. Mesela bu. Kök 6 x'in grafiği şu belə olur. Yani sırf y beraber kök 6 x'in grafiğini söylemek edirəm. Bu formunu. Deyə bilərsən grafik niyə beləcədir? Birincisi,
X həmişə müsbət qiymətlər alır. Onu bilirsən. Gel burada yazalım. X-ə ancaq müsbət qiymətlər verə bilərsən. Mənfi verə bilmərsən. Ancaq müsbət verə bilərsən. Çünki kökün altı üçün kök cüt dərəcədir ona görə. Y-də ancaq müsbət qiymətlər alır. Ona görə ancaq X-in müsbət qiymətlərində, bir de Y-in müsbət qiymətlərində ancaq qrafik iştirak eləyə bilər. Və bir də ki, X-ə 0 verəndə Y 0 alır. Deməli 0 0 nöqtəsindən keçə bilir. Bir de X-in burada qiymətlərini qoyanda, yəni bu nöqtələr belə gəlir deyə, yəni bu nöqtələr çoxluğu, yəni bu nöqtələrin hamısını verəndə qrafik bu formada əyri xətti alınır deyə qrafik belə gedir. Anladınız nə demək istəyirəm? Misal üçün, bəs qrafiki, belə bir qrafiki çək desəm, necə çəkəcəksən? Y bərabərdir kök altında mənfi x. Bunun qrafiki necə olacaq bəs? Bunun qrafiki, bax, x ancaq mənfi qiymətlər verməlisən ki, müsbətləşsin. Y ancaq müsbət olacaq onsuz. Bax, belə bir şey. Aydın olur. Bu y bərabərdir kökün altında mənfi x'in qrafiki. Məsələn, bunu çəksəm, mənfi y bərabərdir. Belə yaz, daha doğrusu mənfi y yazmayayım. Mənfi kökün altında müsbət x. Bak, x-in ancaq müsbət qiymətləri var deyə, x-ə müsbət versin ancaq. Qabaqdakı mənfi, y-in ola biləcəyi mənfi qiymətləri nəzərdə tutur. Yəni bu mənfi o demək ki, y ancaq mənfi alacaq da. Başa düşdünüz. Məsələn bunu çəksəm, y bərabərdir mənfi kökün altında mənfi x. Çünki x-in mənfi qiymətləri var deyə o müsbətləşməlidir kökün altında. Bunları başa düşdünüz. Yəni mən sənə deyəndə ki, bunun qrafikini çəksən bilməlisən. Deyəndə ki, bunun qrafikini çək. Ya bunlara əzbər çəkim yox. Ya başa düşməlisən ki, niyə belə olur? Ya sən nəyi necə çəkməlisən? O zaman tutmalısın temasını. Yəni məsələn, hansının qrafikini necə çəkməlisən? Sən onu anlamalısın tam şəkildə. Anlamırsan, demir Yani yazıq. orada mənfi kökü altta mənfi x-də, yəni x-də mənfi olmalı ki, müsbətləşsin. Aha, baxın, indi misal üçün. Hansını deyirsiniz? Çəkin baxın. Hansını birini deyirsiniz? Mən izah eləyə çəkəcəm. Hansını çəkin? Birincini, Mənfi ikincini, üçüncünü, dördüncünü. Hansını? ikinci. İkinci deyirsən, düzdür. Deməli ikinci budur. İkinci budur. Ümumiyyətlə, kök altı x-in qrafikini bilirsən ki, ya belə gedir, ya belə gedir, ya belə gedir, ya belə gedir. Artıq o x-i y-ə görə dəyişən bir şeylərdir. Sən x-in hansı qiymətləri almalıdır burada? X-ə nə verməlisən ancaq? O mənə nə? Mənfi. Aha bəli. Bu mənfini belə düşünə düşünə demə. Yəni belə çotku denə ki, Mənfi mənfi. verici müsbət Çünki olsun da. yəni kökün altı müsbət olmalıdır. Yəni o mütləqdir. Yaxşı. Y-in cavabı nə olacaq? Müsbət. Çünki kök altından müsbət cavab çıxır. Deməli Y-in müsbət olmalıdır. X-in olmalıdır mənfi. Qrafikarda olmalıdır. Dariyyir. Bildin? Müəllim, bəs mənim A'sı mənfi olsa mənim qrafiki necə olacaq? A, burada canım indi deyək A'sı mənfi üçüncü versiyada. A'sını çəkim, indi nə çəkim? Üçüncü versiyada sənin. Üçüncünü çəkim. Tamam. Yaxşı. 3 Y bərabərdir. Bunt qrafikini çəkir, düzdür. Yaxşı. İndi bax. X-ə nə verməlisən? Müsbət verməlisən mənfi qiymətlər. Yəni Hiç nə mənim. verməlisən? Bax, nə verməlisən o deməkdir ki, x-in təyin olunub oblastını soruşuram. Bu funksiyanın təyin oblastı nədir? Yəni x-in ala biləcəyi qiymətlər ancaq mənfilərdir. Mənfi verməlisən ki, funksiyanın mənası olsun, yoxsa olmayacaq. Bəs y-in ala biləcəyi qiymət nədir? O da mənfi demek. Çünki bu müsbətdir. Müsbətin mənfi olanda mənfi olur. Deməli x-i də mənfidir. Y-i də mənfidir. Qrafik burada olsun. Anladınız? Bildim. Tutar. Başka ne edeyim? Sual varsa ne edeyim? Ben bir tane dördü de Dördüncü. var. Dördü. Aha, Y beraberdi. Mənfi altında X. X'e ten oblastı nedir? Anca müsbət. Kıymetler çok nedir? Müsbəti mənfi Mənfi. olan anca mənfi. Demek ki X'i müsbət, Y'i mənfi. Grafik böyle olsun. Yani ten oblastına kıymetler çokluğuna bakıp grafiki çekirsen. Çok rahat.
Aydın da. 3 3 6 x fonksiyonu. İndi bulamaz. Köç 6x fonksiyonu. Köç 6x fonksiyonu. Ancak koordinat başlangıcına erişilemir ki. Bu. Yani bizim bu dediğimiz bu sade formasıdır. Bu olabilir ki mesela buradan geçsin. Olabilir ki misal olsun buradan geçsin. Yani Yani besbelli merkezden başlayayım yani müspete doğru geçse olmuyor yani. Elbette ki hemen o cür ilgide aşağı sürüşmeyi. olarak hardaysan geleceği hardaysan yapabilirsin. Koordinat başlayayım. Ben Y'yi kestiği noktada ben müspete doğru olabilir mi yani? Necə? Yani belə. Bəli. Necə? Her cür olabilir. Azim her cür olabilir. Çünkü mesela bayağı ki necəydi her cür olmurdu bu. Bu her cür olmurdu. Bu da her cür olabilir. Onun hiçbir farkı yok. Sadece olarak. Burada yazılışlar değişecek. Kabaca mənfi falan gelecek. Mənfi kıymet olur. Yani gördüğünüz bu. Yani demek istediğim odur ki koordinat oxları üzerinde sürüşebilir sağa, sola, yukarı, aşağı. Yani belə buradan gidə bilər. Yani buradan da gidə bilər. Yani buradan da gidə bilər. Yani hardan geldi gidə bilər. Artık onlar neyden asıldı? Bu verilmeden asıldı yani. Bak, indi baxaq buna. Bu necəydi? Kök altında eksiydi, düzdür. Mesela desem ki bu necə olacaq? Bəs. Bunu soruşam senden. Bu necə yazarsınız? Y beraber necə yazarsınız bunu? Kök altında eksi çıksın ki. Aha, kulağı asma. Niye x sıxılsın ki? Niye? Bak, sıfır koyanda sıfır oldu, gördün? Bu noktanın y'i sıfırdı. X'i de 2'di. Sen burada bunu ele yazmalısın ki. X'in yerine 2 koyanda bu sıfır olsun. Başa düştün ne demek istiyorum? Veyahut da ki bu sağa giden de sıxılsın kimi yazılır, sola giden de üstte gelişim yazılır. Elə qayda kimi de bilebilirsin ya bile başa düşebilirsin. Mesela bu nece yazacaksın? 3 olsa. Kökün altına sıxılsın 3. Yani sağa giden sıxılsın, sola geçsin. Mesela buradan yazsan, bu mənfi 1 olsa bu nece yazılacak? Yani x'in yerine mənfi 1 koyan, y'in 0 olsun. Başa düştün ne demek istedim? Anlayırsın necə? Məsəl üçün deyirəm belə olsun. O demək ki, kök 6, bu kök 6x funksiyası deyil. Sən bu funksiyanı 2 vahid yuxarı qaldırmışsan. Elə olub belə. Kök 6x üstə gəl 2. Yəni kök 6 funksiyanın cavabı 2 vahid artıb. 2 vahid artıb. Y yuxarı gedib. Buradan geçsəydi, olacaqdı nə? Kök 6x çıxılsın 2. İki vahid aşağı sürüşdürmüşsən elə ki. Mənfi 2 olsaydı bu. X, Y oxumunda sürüşməyə başa düşdünüz. X oxumunda sürüşəndə necə olur? Y-də sürüşəndə necə olur? Yəni sağa, sola, aşağı, yuxarı. Anladınız necə? Bunları anladınızsa keçək artıq ümumi sürüşməyə. Misal üçün buradan gedib belə. Və bu necə olacaq? Y bərabərdir. Kökün altına x çıxılsın 1. X çıxılsın 1. Sonra üstə gəlsin 3. Bildiniz? Yəni buna görə, yəni sağa sürüşdüyünə görə, sağa sürüşdüyünə görə çıx 1. 3 vahid yuxarı qalxmağa görə üstə gəlir 3. Yani birinci x'in kıymetini yazdık. Böyle ki kök altı x çıkılsın sonra. Ha, elə bil ki bu x oxunda sürüşmədi. Bu da y oxunda sürüşmədi. Bu x oxunda sürüşmədi, bu y oxunda sürüşmədi. Bəli. Buyur. Orada çəkdiyimiz xətt var ya, məsələn, əvvəllərdə yəni parabola olmurdu, hər iki tərəfdən uzanırdı da. O kvadratik funksiyaydı. Bu isə kök altı funksiyadır. Aha. Yani, o bilir. Bəs burada da bu hər iki tərəfdən uzanır mı? Çünki bayaq çəkdik, ortadan çəkdik. Nə x oxun, nə də x oxun kəsdi də. Onun üçün deyirəm.
Kəsməyə vacib deyil, kəsmidirlər. Kəsməyə vacib deyil. Kəsəndə, məsələn, x oxunu kəsəndə y-q 0 olur. Məsələn, y oxunu kəsəndə x 0 olur. Aha, məsələn, İndi bax, sual verirəm sənə. Funksiyanın qrafiki, bu yazdığım qrafik. X oxunu kəsə bilər. X oxunu kəsməsi üçün nə olmalıdır? Funksiyanın qrafikinin X oxunu kəsməsi üçün nə olmalıdır? Y Aha, əla. sıfırlandı. Səncə, əla. Səncə Y 0 ola bilər? Xeyr. Hayır. Çünki kök 6'nın cevabı müsbət. Müsbətin üzeri üçgen yani en azı 0 ola bilər. Cevap 0 etmək olmayacak. Olur ki, X oxunu kəsəmez. Bildin necə? Bilmiyorum. İndi gəldi Y oxunu kəsməyə. Y oxunu kəsməsi üçün nə olmalıdır? X-i 0 olmalı, düzdür. X-in yerinə 0 Evet. qoyanmaz. X-in yerinə 0 qoysan kökün 6 mənfi olur. X oxunu kəsənməz. Başa düşdün? Ha, bilmiyorum. Sonra. Keçək artıq bu testlərlə də bağlı biraz baxaq. Artıq biri biləcəksən, ikini biləcəksən, düzdür. Əsas söhbət gəldi üçüncü. Ümumiyyətcə bir də kökü 6x funksiyada yadda saxlayırsınız ki. Deməli yazıram kökün altında x. Bax, P-in oblastı x-in ala biləcəyi qiymətdir. Burada nə olur olsun fərqi yoxdur. Bu x oldu və ya da belə bir şey oldu fərqi yoxdur. Kökün altını həmişə sıfırdan böyük bərabər götürürsən. Nə vaxt T-in oblastını soruşanda. Niyə? Çünki T-in oblastı x-in ala biləcəyi bir şeydir. Başa düşdün mü demək istəyirəm? Niyə? Çünki bu kökün altında olmalıdır, ancaq müsbət olmalıdır. Da sıfır da ola bilər. Qiymətlər çoxluğunu soruşanda isə. Məsələn, bunun qiymətlər çoxluğu nədir? Ancaq sıfır müsbət sonuçdur. Bu ancaq buna aid, daha buna aid deyil. Qiymətlər çoxluğu. Amma T-in oblastı hamısının eynidir. Kökün altı müsbət olmalıdır. Bu hər yerdə belədir. Kökün altı müsbət olmalıdır. İndi mən bu sualın üstünə sizə bir şey izah edəcəm. Diqqətlə qulaq asın. T-in oblastını soruşur. Kökün altı nə olmalıdır? Müsbət. Və çox ciddi bir qayda edirəm. Kökün altını həmişə sıfırdan böyük bərabər edirsiniz. T-in oblastını soruşanda. Niyə? Kökün altı ancaq müsbət olmalıdır. T-in oblastı x-in ala biləcəyi şeylərdir. Yəni burada mən x-in yerinə nə verə bilərəm? X-ə nə verə bilərəm? Nə verə bilərəm? O demək ki, x-ə nə verim ki? Cavab həmişə müsbət olsun. Sıfırdan böyük bərabər olsun. Ona görə biz niyə sıfırdan böyük bərabər edirik? X-ə sıfırdan böyük bərabər eləmək ilə nəyi həll etmiş oluruq? X-in hansı qiymətində funksiya sıfırdan böyük bərabər olacaq? Yəni mənası olacaq ifadənin. Onu tapmış oluruq. Heç bunu sıfırdan böyük bərabər edirsiniz. Alınan cavab təyin olmaz. Bitti. Yəni mənfi x kvadratı üstə gəldi. Yani Buranın bu x. sualı ben vereyim ki x çıxılsın 2'nin kvadratı üstte gelsin 8 kimi yazabilirim elim mötezide de kök altında elim. Qabaqda mənfi də var. Qabaqda onu artıq həll edirsiniz. Artıq bu bərabərsizlik dərsidir. Bu bərabərsizlik dərsi birinci həll olunacaqsa. Sən istəsən bunu şey kimi çevirə bilərsən, amma qabaqda mənfi var. Mənfi saxla qabaqda. Çıxılsın 4x, çıxılsın 12. Böyük bərabərdir 0. Sonra hər tərəfi mənfiyə vur. X kvadrat çıxılsın 4x. Çıxılsın 12 kiçiyi bərabər 0. X çıxılsın 2'nin mərtəzə kvadratı. 4. 4. Çıxılsın 16 kiçiyi bərabər 0. 8 kimi yazanlarsa. Qabaqda mənfi olmaz. Artıq o hissəsi bərabərsizlikdir. Onu həll eləyərsiniz. Bərabərsizlik eləyən məsəz qalar. Mən yazaram, oxuyarsınız. Məsələn, 5 nömrəli suala baxırıq. Bunların özü izahları var, atacağım. Testlərin izahları var, göndərəcəm, eləyəcəksiniz, narahat olmayın. Əsas mənə lazım, siz mövzunu mənimsəyəsiniz, sizə mövzunu, temasını tutarsınız. Funksiyanın təyin oblastını soruşur. Təyin oblastı nə deməkdir? Kökün altına olmalıdır. 9 sıxılsın x kvadratına olmalıdır. Sıfırdan böyük bərabər. Ama böyük bərabər yaza bilməzsin. Ancaq böyük yazmalısın. Çünki məxrəc sıfır Mehmet ola bilməz. ne zaman? Bəli, məxrəc sıfır ola bilməz. Ona görə bir dənə bunu həll edirsiniz cavab. Bunlar da intervallar metodu ilə həll olunur da bilirsiniz. Budur, bundan əvvəlki sual da elə idi. Məsələn, bu kök 6 x-də Y variantı. Qrafik tanıyırsınız artıq. Aha, geldi 7 nömrəli suala. Qiymətlər çoxluğunu soruşur. Qiymətlər çoxluğu Y-in ala biləcəyi qiymətdir. Burada Y-in ala biləcəyi qiymətlər nədir? Acaba müsbətdir də. Ben. Sıfır müsbət sonuçta C variantı.
Aha, baxırsan ki bu xətti, bunun içi xətti funksiyadır. Xətti funksiyada. Yəni ən kiçik ən böyük qiymət yoxdur. Elə mənfi sonuçta müsbət sonuçta gedir. Bir dənə bu mənfi sonuçluq hissəsini almır. Çünki kökün altında olduğu üçün. Elə bil ki, gəl bunu biraz daha da geniş izahat verim sizə. X plus 3 xətti funksiyadır, düzdür? Xətti funksiyadır. Yəni, misal, x plus 3-ün qrafikini çəkirəm, budur. Düzdür. Kök altına salmaq o deməkdir ki, mənfi qiymətlərini yox elə, itir geçsin. Aşağısı yoxdur, sö bitdi. Ancaq sıfırdan yuxarısını götürə bilərsən. Bir də aldığın cavabların kök altı versiyalarını götürəcəksin. Yəni sıfırdan müsbət sonsuzluq. Aydındır. 8 nömrəli sual sıfırdan böyük bərabər eləyəcəksiniz. 9 nömrəli sual sıfırdan böyük bərabər eləyəcəksiniz. 10 nömrəli sual mod x funksiyası. Tanırsınız da B variantı. 11 nömrəli sualı bayaqları izah elədim. Ən kiçik qiymət n-dir. Mənfi 2. Grafikini çəkib elə dayasaz daha yaxşıdır. Grafiki çəkin bu sualı işləyinə. Tam başa düşün ki, niyə ən kiçiyi mənfi 2-dir. Grafiki çək, başa düşün, niyə ən kiçiyi mənfi 1-dir. Video izahatı da hər şey detallı yenə var orada. Elə sizə izah elədiyim izahat atacağım. Online qrupuna, Aydan Gila. Sizə də geniş izahat eləmiş bunları. 13 nömrəli sual. Funksiyanın təyin oblastını soruşur. Kökün altını sıfırdan böyük bərabərlə fərq et. Ta ki bir də baxmasın. Nə qiymətlər çoxunu soruşmur. Təyin oblastını soruşur. Yəni ikisi sənə soruşur. Neyə sanmışlar? Sıfırdan böyük bərabər. Məsələn 15-də funksiyanın qrafikini soruşur. Qrafik özünüz çəkəcəksiniz, bilirsiniz və ya çəkmisiniz. Tam 16-nı özünüz yazarsınız. Bunlar sıfırdan böyük bərabər edəcəksiniz. Hamısı fikir verirsinizsə birinci hissədə bərabərsizliyi bilənlər belə sualları tak diye yazarlar. Yani sıfırdan böyle bərabər yazsan, sıfırdan böyle bərabər yazsan. Yani sırf bərabərsizlik diyor bu tərəflər. Çünkü bunun funksiya hattı yoktur. Elə deyil Aydan xanım. Bəli. Yazı yerse bərabərsizlik keçən deyirdi mi? Deyirdim bu dərsləri ne kadar yaxşı bilirsiniz, ikincisi de o kadar rahat olacak. Fikir verirsiniz, her şey bir-birindən gəlir. Yani əvvəldə neyse bilmeyende sonra problem yaşayırsan, çətinlik yaşayırsan. Təyin oblası sıfırdan böyle bərabər. Görürsən bu dərsi yaxşı bilməyi, bu dərsin testlərini rahat həll eləmək üçün bərabərsizliyi bilməlisən, bərabərsizlik bölməsini. Hamısı eyni şeydir. Ama 22 növ, qiymətlər çoxluğunda dayan. Deməli, burada çok qulaq asın. Kvadratik funksiyadır. Kvadratik funksiyadır və bir dakika bunu x çıx birin kvadratı üstü gəl 10-16 nəsə bir tane grafik çəkəcəm burada belə bir grafik çəkəcəm. Elə bunu tam qrafikini çəkim de. Niye elə belə çəkirəm? Bunu ayırıram tam kvadratı. X plus 1'in kvadratı. Üstüne gel. 16. Şöyle böyle bu şekilde. Kökün altında. Deməli, mənfi 1, 16. Mənfi 1, 16. Fikir verirsenizsə, grafik böyle bir şeydir. 17 nöqtəsindən keçdi de burada. Kvadratik funksiya olanda, kvadratik funksiya olanda birinci qayda kimi yazıram, sonra kesib izahat edəcəm niyə olur. A'sı müsbət olanda olur belə kök altı n-dən müsbət sonsuzluğu. A'sı mənfi olanda olur belə sıfırdan kök altında inə. A'sı müsbətdə bunu görürsünüz. Niyə kök altı n-dən müsbət sonsuzluğu olur bilirsiniz niyə? Bax, bu n-dir. Bu n'dir. Fikir verirsense bu n'den. Bunu elə bir bu cevaplar, elə bir bunun cevabını, bak kök altı bunun cevabını kök altına salıp yazacaksın. Çünkü kökün altındadır bu. Bu grafik kökün altındadır düşün ki. Onda bu cevabı da kökün altına salıp yazacaksın. Yani hardan yana gelir? 16'dan başlayıp o tarafa gelir. Sadece kökün altı 16'dan başlayır.
Yani çocuğun altında 16'dan başlayıp gelir adam müsbet sonuçlu. Yani cevabı olur 4 müsbet sonuçlu. Kendi riyazi olarak izah edeyim. Ele bir bu Ben kök altı niye alayım ki? çünkü fonksiyon özü çoş altında verilip ona göre bu çok bak çoş altında verilip. Ha, bildim. İndi kulağı asın bana. Kesilem riyazi izahat verim. Bir şey verirsen bro. Bunun en küçüğü nerede? Sıfır. Şu kvadrat olan en küçüğü sıfır. Sıfır 16 yani 16. Ya en küçüğü çoş altı 16'dan başlayır. Ve arta gelir müsbet sonsuzluğu. Bu da riyazi izah. Bildiğiniz. Misal olsun gel başka bir tanesine bakalım. Menfisine bakalım. Mesela A'sı menfi değil. A'sı menfi ise fikir verirsen bunun aldığı kıymetler ne olacak? Bir dakika bu olabilmez. Bu olabilmez. Böyle bir grafik olabilmez. Sert bir orada. Böyle olabilir. Mesela kökün altında böyle bir grafik olsa sen diyeceksin ki benim kökün altında menfi kıymetler olmaz. Ona göre bu hisseye bakılır. Bu hisse silinir. Ancak bakırsan Y apsi oxundan yukarı. Yani sıfırdan yukarıya bakırsan ancak. Sıfırdan, bu sıfırdan. N'e kadar. Yani sıfırdan kök altında N'e kadar. Çünkü kök altında verilecek bu sene. Çünkü bu sene kökün altında verilecek ona göre. Başa düştüğünüz. Yani bunun grafiği niye böyle oldu ki? Bunun grafiği değil. Bu sadece ben özümden izah edirəm ki, size grafik təşkil izah edirəm ki. Sen başka bir funksiya verecek, qabağa mənfi olacak. Şey yaxşı elə. Bunu başa düşdünüz mü müsbəti? Müsbəti başa düşdünüz. Evet. Sıkıtar getdi. Mənfisini arzaya izah edeceğim gözle. 24 nömrəli sualı izah edeceğim. Bakacağız. A'sı mənfi olanda parabol aşağı bakır. Diyek ki misal olsun. Böyle bir şeydi. Bak, misal olsun diyorum ha. Bu mesela enin düzdü. Şimdi bunun kıymetler çokluğu ne olacak? Kök elə bil ki bu funksiya ben bu çektiğim grafik bu kökün altındakine aitti. Elə bil bu parabola grafikini kökün altına bir de salmalısın. Kökün altına salmak ne demekti? Yani sal oradan kök altı kıymetler çıkart. Yani Y'in yani bakın bunun kıymetleri bu Y'ler değil. Bu Y'leri kök altı versiye sal. Onda sana diyeceksen ki bak bu menfiler kökün altına salabilmem ama bu karaladığım yer. Çünkü onun manası yok. Demeli bu hissiye bakılmır menfi yere. Bitti. Çünkü kökün altına menfi olabilmez. Sen anca bakacaksan sıfırdan azı yukarıya. Tükrar gitti. Yani sıfırdan hara kadar ene kadar. Ende kök altı yazsın çünkü kökün altına verilir funksiyon. Başa düştün. Aydın olur şu Müəllim. buyur. Bunda yox. Bəs bu parabola özür Aha. dilerim. Bir qırını mənfi hissədə kəssin ama ki ağzı yuxarı olsun da. A müsbət olsun. Belə olsun demişsin. Hə. Onda necə olur bu kökün altına salıb eləyəndə? Tamam. Okay, onu derim. Demeli A'sı müsbet olsun dersen. A'sı müsbet olsun. Bunu bir tane şekilde seçmek lazım. Bir dakika. Ha. Bir tane bunu ben emin değilim. Ben dek deyim. Tez. Bunu emin değilim. Ben de emin değilim. Tez dek. Hesaplayın değil yani. Düsturunu. Tapın ne indir? Ne oldu eminim?
Tapmalıyoruz. M2'de 1'di. M2'de 1, M-9 bölünsün M4. Altında elenmeyin ha. Evet. Yani ben mahvetmiyorum. Bunlar kök altına saldırıldı. Kök altına 2'de 1, bir de 2'de 3. Koç altına salmırsan. Hey, şu altına demedim salın. Ege. Ekran daraldı. Ege. Sen dedin ki sadece olarak bu funksiyon var. Kvadratik funksiyon. Sadece olarak bunu emin yerine takın. Bu kadar sadece. Emin et oldu. M2'de 1, M9, 4'te 9. 4'te 9. Aha. Demeli 2'de 1. Gel bu sırf olarak bu şaşını seçer burada. Ege. Demeli 2'den 1, 4'te 9 öyle. Aha. Böyle bir şeydi de hiç. Okay. Dediği sıfırdan ancak sıfırdan. Bakacaksan ara kadar ene kadar. Düzdür. Çoç altında ene kadar. Sen ben sual versen ki benim böyle bir şey olsun. Yani sen verdiğin sual yazdım. Sen verdiğin sual ilkin bakıştan öyle bir şey olabilmez. Çünkü manası yok. Ben birden yazım göstereyim sana. Sonra sıfırlayalım. Sen böyle bir şaşı dedin, düzdü. Evet. Aha bakın. Ben özünde böyle kıymeti yazdım. 2 tutakçı da menfi 4. Bunun para babasını kuracağım. Y beraberdir. Belediye x sıkılsın 2. X sıkılsın 2. Kvadrat sıkılsın 4. Kökün altı bunu demeksin. Düzdü. Bunun demeli buradaki kıymet bu kıymetlerinde buradaki kıymetlerinde bu ifadenin manası yoktu ha. Yani bunun ikisinin her kıymetinde bu manası yoktu. Çünkü bu sıfır olan da en kiçiği bu sıfır olmuyor. Sıfırın dört katı menfi kalır. Yani bunun bu kıymetlerinde ifadenin manası yoktu. Yani sen böyle bir fonksiyon verip diyebilmez ki neyse tabi. Başa düştün. La verse bile Anne. ama verirsen bile bunun kıymetler çokluğu ne olacak? Sıfırdan. Müsbet sonsuzluğa. Ama burada bir Anne. şart vereceğiz. Sen burada bir şart vereceğiz ya. Yazacak ki fonksiyon verirse bile diyecek ki sağ olsun bu x1 değil. Bu da x2 değil. Diyecek ki x1 x2 aralığında yani fonksiyon yani bu aralığa bak. Yani menfi sonsuzluk x1 ne kadar daha yakın yazın. Sen diyecek ki fonksiyon menfi sonsuzluk x1 x2 müsbet sonsuzluk. Burada tayin olunur. Benim Çünkü orada yazmayınca görünmüyor. kara neyse kara var neyse ekranda. Hı. Ha, O zoom da gram. onu. Tamam bildim zoom da onu ben onu gör. İni fikir ver. Yakışıyor. Bak ikisinin buradaki kıymetlerinde buradaki karalık bir yer. Bu Ha, menfi bu kara gösterdiğim yerde kara gösterdiğim yerde fonksiyon tayin olunmuyor. Çünkü o yerde fonksiyon ikilerine menfi kıymet alır. Fonksiyon ancak bu mavi yere tayin olunur. Bak ikisinin bu mavi kıymetlerinde bak. Fonksiyon müsbet kıymetler al. Aydın oldu. İndi size bir tane de ümumiləşdirmeyi diyeceğim. Ümumiyyətcə, yani size çıkacak sorular ancak bunlardır. A'sı müsbet olanda kökün altı n'den müsbet sonsuzluğa. A'sı mənfi olanda sıfırdan kök altında n'e. Yani size gelecek sorular ancak bunlardır. Niye bilirsen? Çünkü sana sual verilende, sana sual verilende işte, tepe noktası ancak yukarıda olacak eğer A'sı menfitse. Bildin ne canım? Ancak sen bu formada vereceksin. Sen de böyle bir formada şekil vermeyeceksin. Çünkü böyle şekilde mana yoktu. İlk anca menfi kıymet alır. Çoşun altında anca menfi kıymet olabilmez. Çoş altı anca müsbet olur. Başa düştünüz. Bilmem. 29'a bakırız. Der ki A istiqamətli funksiyası graf korda başlanacağından kesir. X'in yerine 0 koy, Y'in yerine 0 koy. Şu yerlere girsin. P noktasının müsbət. Okey. Onlarla. Evet. Şu F tapşırığımızı deyirəm. Bu dersin hamısını yazacaksınız. Birden 37 tane testi var. 37 tane misal yazacaksınız. F tapşırığı. Ekran görsənir.
Kırmızı yer görsene, kırmızı yer. Belli. Yaxşı. Belli. Tamam. F tapşırığı. Üçüncü başlıq. Hamısı. Yəni birdən 37-yə qədər. Birdən bugün dördüncü gün, altıncı gün gələcəksiniz. Bir de həndəsəni yazmışsınız da, həndəsəni sınaşların. Üç bucaqdan yazacaqsınız. Üç bucaqdan yazacaqsınız. Birinci başlığı. Bizim məqsədimiz bilirsiniz nədir? Biz ikinci hissənin həndəsəsini keçənə qədər birinci həndəsəsini qurtarmalıyıq.